Son dəqiqə, cəbhədə gərginlik, erməni hərbçi məhv edildi. Videonu sona kimi və diqqətlə izləyin. Kanalımıza abunə olmağı və bildirim butonunu aktiv etməyi unutmayın. Unutmayın ki, dünyada və ölkədə baş verən ən son hadisələrdən ilk sizin xəbəriniz olsun. Ermənistan ordusunun kiçik serjantı Avik Nersanoviç Tamazyan aldığı güllə yarasından ölüb. Axaraz xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyi açıqlama yayıb. Bildirilir ki, Tamazyan döyüş mövqeyində olarkən güllə yarası alıb və ölüb. Ermənistan Müdafiə Nazirliyi qeyd edib ki, Tamazyan sərhədin şimal-şərq hissəsinə dislokasiya edilən hərbi hissənin əskəri olub. Hadisənin baş vermə səbəbi araşdırılır.